Axşamınız xeyir. Ölkəmizdə və dünyada baş verən ən son və maraqlı idman xəbərlərinin təqdimatı ilə Pasport efirdədir. Bu il ölkəmizə keçiriləcək Formula 1-in Avropa Grand Prix-i adlanan Bakı mərhələsinə əcnəbi Formula 1 həvəskarları tərəfindən maraq yetərincə böyüdü. Hər halda dekabrın 19-dandan satışına onlayn şəkildə start verilən biletlərin xarici auditoriya üçün nəzərdə tutulmuş böyük bir hissəsinin sahibini tapması belə deməyə əsas verir. Paytaxtımızın ev sahibliyi edəcəyi Formula 1 yarışının Avropa Grand Prix-sinə onlayn bilet satışı artıq 1 aydır ki, davam edir. Bu müddət ərzində xarici auditoriya üçün nəzərdə tutulmuş biletlərin 65 faizi sahibini tapıb. Bəs bu siyahıda hansı ölkələr üstünlük təşkil edir? Yabancı ülkelerden e, tabi Rusya e, en başta gidiyor şu anda ama Rusya'nın dışında işte çevre ülkelerden Kazakistan'dan var İngiltere, Hollanda e, İspanya var, Amerika, Kanada var Bu kadar uzak olmasına rağmen Türkiye ve biraz da e, Birleşik Arap Emirliklerinden şu ana kadar biletler satıldı. Biletlerin değerine gelince yarışın komersiya direktörünün sözlerine göre, kıymetler harici bazarda dolarla Dahilde ise bu proses manatla hayata kesilecek. Kıymetler ise biletlerin yerlerinden növlerine ve növlerine göre değişecek. Yani bir günlük ve üç günlük biletler olacak ki bunların da en ucuzu ayaküstü yerler için nezarda tutulup. En ucuzu tabii ki ayaküstü biletler. Bunun için tek günlük biletlerimiz de var. 29 Manat'tan başlıyor. Cuma günü giriş sağlıyor. Üç günlük yani hafta sonu biletlerine baktığımızda da yaklaşık 130 manattan başlıyor ayaküstü biletler. və ən e, pahalı olan e, biletlər, Abşeron tribunu biletləri 700 manatın üstünə çıxıyor. Yarışı isə canlı olaraq həm ayaqüstü, həm də tribunalardan ümumilikdə 40 minədək tamaşaçı izləyə biləcək. deyildik ki, Bakı şəhər əlqasında pilotlar Azadlıq meydanından start götürərək Neftçilər prospekti, Dənizkənarı bulvar və Qız Qalası ilə yanaşı şəhərin əsas mərkəzi hissələrindən keçməklə 20 dövrə ərzində 6 kilometr məsafə qət edəcəklər.